Salam, hər vaxtınız xeyir olsun əziz tələbələr. Mən Fərdi Qafarov. Bugün sizinlə magistratura qəbul imtahanına düşmə ehtimalı olan belə bir maraqlı sualın izahına baxırıq. Sualımız 2024-cü il magistr qəbul imtahanında, eyni zamanda 2025-ci il 1-ci səthdə və 2026-cı il DİMİN magistr sınağında istifadə olunmuş test tapşırıqlarına oxşar bir sualdır. Baxaq görək bu sualımızın həll qaydası necədir. Baxın, belə bir cədvəl verilibdir. Deyir, cədvəldəki hərflərə uyğun rəqəmləri tapın. Cins, xokkey və paleontologiya sözlərinin belə deyək şifrəsini yazmalıyıq biz. Hansı hərf, hansı rəqəmlərin işarələnibdir. Və cədvəlimizdə bizə verilən nədəndir? Deyir ki, cəmi 73 olan bir rəqəmi natural adədlər. Bir rəqəmi natural adədlər deyəndə biz 1-dən 9-a kimi rəqəmlərdən istifadə etməliyik. Və baxıram ki, burada verilmiş hərflərin sayı 9-dan çoxdur. Bu nə deməkdir? Yəni, bir rəqəm bir neçə hərfə aid ola bilər. Misal üçün deyirəm, 5 rəqəmi 2 hərfə aid ola bilər. Məsələn, K ilə N aid ola bilər. Yəni, biz bu sualda baxmırıq ki, konkret, məsələn, bir aya aiddir, başqa hərfə aid ola bilməz. Yəni, belə bir qaydamız yoxdur. Və bizə cədvəldə belə bir şərtlər veribdir. Deyir, aralarında 9 olmayanlar hərfləri qeyd edibdir. Aralarında 1 olmayanlar, bərabəri olanlar, 3-ə qalxız bölünənlər, cüt olanlar, natural ədədin kvadratı olanlar, 5-dən böyük olanlar. Gəlin, ilk öndə cədvəlin sağ tərəfinə qeyd edək. Məsələn, 5-dən böyük olan deyəndə hansı rəqəmlər var? 6, 7, 8 və 9. Natural ədədin kvadratı olanlar. 1-dən 9-a kimi hansı rəqəmlərin kvadratları var? 1, 4, 9. 1, 4 və 9. Bunlar natural ədədlərin kvadratı. Yəni 1-in kvadratı, 2-nin kvadratı, 3-ün kvadratı. Cüt olanlar deyir. 1-dən 9-a kimi cüt olan 2, 4, 6, 8. 3-ə qalıqsız bölünənlər 3, 6, 9. Və bərabəri olanlar nə deməkdir? Misal üçün biz A-ya da 2 tapdıq, C-yə də 2 tapdıq. Və görürsünüz, A ilə C-nin bərabərdir bir-birinə. Bu deməkdir ki, bu hərflər ikisi müəyyən bir rəqəmi ifadə edir. Baxaq görək bizə nə deyir? Aralarında 1 olmayanlar. Baxın, 1 olmayanlar deyilsə, onda 1 nə ola bilər? Gəlin ona baxaq. 1 deməli, A, C, Y ola bilməz. X, Y də ola bilməz. K, L, N də ola bilmir. O da ola bilmir. T, Y, S, P də ola bilmir. Onda 1 yalnız G ola bilər. Deməli, G oldu 1. Üzərinə yazaq. Bu şərtdən başqa heç bir şey çıxarda bilmirik. Deyir, aralarında 9 olmayanlar. Gəlin, baxaq ki, 9 olmayanlar nədir? Baxın, A, C, Y ola bilməz. G, X, Y ola bilmir. K, L, N, O ola bilmir. T və Y-də 9 ola bilmir. Deməli, onda 9 ola bilər. Hansı hərflər? P ilə S avtomatik olaraq olur 9. Deməli, P ilə S-in 9 olduğunu tapdıq. Sonra görək bizə bu aşağıdakı şərtlərdən nə çıxarda bilirik? Baxın diqqətlə. P ilə S 9-sa, P ilə S-in üzərinə bir 9 yazanam ki, bunlar doludur. Burada da 9 yazarıq ki, bunlar artıq neynədir? Dolu olmuş oldu. Sonra baxıram ki, buradan ortaq hərflər çıxartmağa çalışıram. Məsələn, necə? 3-ə qalıqsız bölünənlərin içində 6 var. Cüt olanların içərisində 6 var. Bir də 5-dən böyük olanların içərisində 6 var. Yaxşı. Onda baxaq görək, 6-nın bərabər ola bilərmi? Ola bilər. 6 2 hərfi də əhatə edə bilər, 1 hərfi də əhatə edə bilər. Onda biz buradan 3-ə qalıqsız bölünənlər, cüt olanlar, bir də 5-dən böyük olanların içərisində eyni hansı hərflər var? Gəlin ona baxaq. Baxın, X var eyni, X var, X var. Bir də eyni nə var? N var, N var, N var.
Bir də bizdə T var, T var, bir də T var. Bunların hər üçündə də nədir? X, N, T eyni olmuş oldu. Deməli, onda X, N, T hər üç hərf bir dənə altını ifadə edir. Onda X, N, T'lərin yerinə 6 yazsaq. Deməli, X, N, T oldu 6, 6. 6, 6, 6. Buradan da 6, 6, 6'nı yazdıq. Qalxıq yuxarıdan da X, N, T'lərə 6 qeyd edək ki, deməli, 6, 6, 6'nı yazdıq. Baxaq görək, aşağıdan başqa nə çıxarda bilərik. Başqa diqqətlə baxın bura. Deməli, bu 6'ları buradan tapmışıq. Sonra oxşar olanlar, baxın, 9'ları da tapmışıq. İndi diqqətlə baxanda görürəm ki, burada bir dənə Y qalıbdır. Burada da bir dənə 3 qalıbdır. Deməli, Y də oldu 3. Y-nin də baxın, bərabərli olanların içərisində Y yoxdur. Deməli, 3 yalnız bir dənə Y-ni əhatə edir. Y-ni də üzərinə yazarıq 3. Deməli, burada verilmişlərin hamısını tapdıq. Sonra baxaq. Görək, oxşarlardan nə var? G-nin də 1 olduğunu bayaq tapmışdıq. Onda 1 də buradan gedir. Elə qalır bir dənə yalnız 4. Baxıram buradan bərabərləri olanların içərisində L də yox. Deməli, L də bir dənə 4 olur. 4 yalnız bir hərfi ifadə elədi. Sonra baxaq görək başqa biz buradan L4 olduğu zaman buradan L4. Deməli, buranın da hamısını tapmış olduq. İndi baxıram buradan görək başqa eyni nə var. Diqqətlə baxanda baxın, cüt olanların içərisində 8 var. Bir də 5-dən böyük olanların içərisində 8 var. Cüt olanların içərisində bir dənə tək nə qalıbdır? I qalıbdır. 5-dən böyük olanların içərisində bir dənə tək qalıb I. Tək necə qalıb? Yəni hər ikisində eyni olan. Onda I 8-i ifadə edir. I də baxıram ki, bərabərləri olanların içərisində yoxdur. Deməli, I 8 yalnız I hərfini ifadə edir. Yəni, başqa hərf də ola bilməz. Aha, buradan deməli, I-ni də tapdıqsa, 8-i tapıldısa, onda Y-ə də aid olur, bir dənə 7. Y də yenə burada olmadığı üçün, deməli, 7 yalnız Y-ə aiddir. Yəni, başqa bir hərfə aid ola bilməz. Bundan tapdıq. Tapmadığımız bizim nə qalıb? 2 ilə 4 qalıb. 4-ün də əslində L olduğunu tapmışam buradan. Onda bir dənə yalnız qalıb 2. Burada da baxıram bir dənə A ilə C nədir? Boşdur. Deməli, A ilə C də 2-ni ifadə edir. Və baxıram ki, bərabərləri olanların içərisində də A ilə C 2 ola bilər. 2 dənə ola bilərlər, yəni. A ilə üzərinə 2 yazıram, C-nin üzərinə 2 yazıram. Məndə qaldı nə? Məndə qalıb K, bir də O qalıbdır. Baxaq ki, K ilə O-nu hardan tapa bilərik? K ilə O da bunlar bir-birinə bərabərdirlər. Çünki bunlar nədir? Bərabəri olanlardır. Hə, bəs indi mən K ilə onun hansı hərfə aid olduğunu hardan tapım? 1-dən 9-a kimi rəqəmlərimiz varsa, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 1-i tapmışıq. 2-ni də tapdıq, 3-ü də tapdıq. 4-ü tapdıq. 6-nı tapmışıq, 7-ni tapmışıq. 8 və 9-u tapmışıq. Bir dənə qalıb 5. Deməli, onda K ilə O-ya da düşür bir dənə 5. Yəni, həqiqətən yoxlayaq ki, bunların cəmi 73 mi eləyir? Baxın, 2, 2, 4, plus, bu da 4 edir, 8. Plus 6, elə də 14. Plus 8, 22. Plus 9, 31. Plus 11, gələndə elədir 42. Plus 18, elədir 60. Plus da 6 ilə 7, elədir 13 ilə 64, elədir 73. İndi bizdən nəyə soruşur? Cins, xakkey, bir də paleontologiyanı. Cinsdə C nə oldu bizdə? 2. I oldu 8. N oldu 6. S də oldu 9. Xakkeydə nə olur? Baxın, bu tip suallar adətən blok sual olur. Blok sualı necə olur?
Burada misal üçün 1, 2, 3 kimi verilibsə, blok sualında belə bir cədvəl verir. Misal üçün birinci sualda deyir ki, cins sözünün şifrəsini tapın. İkinci sualında qeyd edir ki, Xokkey sözünün şifrəsini tapın. Üçüncüdə də misal üçün deyir ki, paleontologiya sözündəki hərflərə uyğun gedən rəqəmlərin cəmini tapın. İndi Xokkey'ə baxaq. Xokkey'də x 6-dır, o 5-dir, k da 5-dir. 5, 5, e3, y-də oldu neçə? 7. Paleontologiyada da p 9-dur, a 2-dir, l 4-dür, e 3-dür, o 5-dir, n 6-dır, t 6-dır, o bizdə yenə 5-dir, l bizdə 4-dür, bir də o 5-dir, g 1-dir, maşallah şifrəmiz gedir, i 8-dir, y 7-dir, a da ki 2-dir. Deməli, belə bir şifrə almış olduq. Hər üç sözün də hansı rəqəmləri ifadə etdiyini tapdıq. Sualımızın izahı bu qədər. Növbəti videolarda görüşənədək.